Bugün təbibin 5 illik fəaliyyətinə həsr olmuş hesabat tədbiri keçirilib. Tədbirdə təbibin icraçı direktoru Vüqar Qurbanov, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, Milli Məclisin Səhiyyə Komitəsinin sədri Millət Vəkili Cənab Əhliman Əmraslanov iştirak edib. Tədbir zamanı təbibin icraçı direktoru Vüqar Qurbanov bildirib ki, instrumental müayinələrin aparılması, mürəkkəb cərrahi prosedurların icrası üçün 2022-2023-cü illər ərzində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi təbibin tabeliyində fəaliyyət göstərən tibb məsələlərinə 54 milyon manatdan çox məbləğdə avadanlıqlar alıb. Vüqar Qurbanov eyni zamanda ölkəmizdə tibbi turizmin vacibliyini də vurğulayıb. Tibbi turizmlə bağlı məqsədimiz odur ki, bir çox xarici ölkələrdən Azərbaycanımıza xarici vətəndaşlar səyahət etmək üçün, istirahət etmək üçün müraciət edirlər, gəlirlər. İndi biz bir çox ölkələrlə də bu sahədə əməkdaşlıq etmək üçün artıq ilkin planları hazırdır, müzakirələr gedib. Bir çox ölkələrin turizm şirkətləri ilə, müvafiq qurumları ilə artıq müzakirələrimiz gedib. Və istəyirik ki, vətəndaşlar əvvəllər digər ölkələrə tibbi xidmət üçün müraciət edirdisə, İndi artıq Respublikamıza müraciət edib, eləcə bir şərait hazır olsun və ilk növbədə bunu yeni klinika üzərindən həyata keçirməyi düşünürük. Çünki yeni klinika həm şərait baxımından, həm də tibbi xidmətin keyfiyyəti baxımından, həm də təchizat baxımından bu sahəyə ilk növbədə uyğun olan tibb müəssisələrimizdəndir. Hazırda təbibin tabeliyində ümumilikdə 3046 tibb müəssisəsinin fəaliyyət göstərdiyini, onlardan 2834-ünün ilkin səhiyyə xidməti, 202-sinin ixtisaslı, 10-unun isə Respublika təyinatlı tibb müəssisələri olduğunu qeyd edən Vüqar Qurbanov, həyata keçirilən tibb müəssisələrinin laboratoriyalarının standartlaşdırılması layihəsi çərçivəsində təbibin tabeliyində fəaliyyət göstərən 78 tibb müəssisəsinin laboratoriyalarının tamamilə yeniləndiyini deyib. Zöhrə Yusubova, Səbuhi Mustafayev, STV Xəbər.